Abi filmin qarşılığısa abi Bugatti aldıq. Hayırlı olsun. Aparıcı və xeyriyyəçi Hacı Nuran Məmmədov türkiyəli aktyor və müğənni Halil İbrahim Kalacıoğluna bahalı hədiyə edib. Məşhurla Bakıda bir araya gələn Hacı Nuran sənətçiyə Bugatti avtomobilini hədiyə edib. Məmmədov lüks markalı nəqliyyat vasitəsinin sükan arxasından düşən Halil İbrahimlə əl-ələ salamlaşdıqdan sonra bu sizə kiçik hədiyəmdir sözlərini dilə gətirib. Bu benim kiçik hədiyəm sizə. Çox təşəkkür edirəm. Abiyə Bugatti pay verdim. Sağ ol Hacı Nuran. Bu hədiyə ilə məhcub etdi məni ya. Türkiyəli məşhur isə təşəkkürünü bu sözlərlə ifadə edib. Bu hədiyə ilə həqiqətən də məni utandırdın. Bu avtomobilin bir də qarasını mənə hədiyə edərsən. İkinci avtomobil qara olsun. Hacı Nuran, bir də bunun bana siyahını hədiyə et. İkincisi siyah olsun. İkincisi siyah olsun.